Salam, sabahınız xeyir, əziz ATV Səhər izləyiciləri. Onlarla bir gün rubrikası olaraq bu dəfə mən çörək istehsalında işləyəcəm. Çörəkçilik peşəsinin incəliklərini sizə təqdim edəcəm. Şübhəsiz ki, çörək süfrəmizin ayrılmaz nemətidir. Səhər, günorta və axşam yeməyində çörəksiz bir tükə belə boğazımızdan keçmir. Bizdə çörəyə verilən dəyər tam fərqlidir. Əvvəllər nənələrimiz təndirdə çörək bişirərdi. Biz də onu isti-isti, əlimiz ağzımız yana-yana yeyərdik. Amma bugün sizə zavod çörəyinin istehsalı prosesini göstərəcəyik. Bu peşədə çalışan insanların zəhməti isə müzakirə mövzusu ola bilməz. Bu çörək çox bir proseslərdən keçir. Birinci ilk olaraq biz unu laboratoriyaya veririk. Unun kimyəvi, bioloji göstəricilərini yoxlayırıq. Tam bizə uyğun, istehsala uyğundursa, onu istehsala təqdim edirik. Elə indi isə başlayaq birinci laboratoriyadan, ən birinci işimizdə. Laboratoriyadan. Burada nə işlər görürük, Teymur bəy? Burada unun birinci, onu biz çox pilləli ələkdən keçiririk. Sonra onun idikası yoxlanılır, nəmliyi yoxlanılır, turşuluğu yoxlanılır. Əgər onun bizə lazım olan göstəricilər uyğun gəlməsə, biz həmin onu geri qaytarırıq. Bəs o nə çörəkdir? Çörəyin də bizdə tam hazır olandan sonra, çörəyin də burada gəlib biz laboratoriyada məsaməliyini yoxlayırıq. Pişməyini, iyini, tamını. Laboratoriyadan sonra unun ələnməsi prosesinə keçirik. Həmin quruğuda un lazımsız maddələrdən təmizlənir. Unun ələnməyi vacibdir. Ondan ötürü ki, unun içində, yəni burada maqnit var. Maqnit hansısa bir dəmir qırıntısını saxlayıb. Ya hər hansı bir maniyə düşərsə, orada setkası var onun. Setkası o qoymur ki, onun çörəyin içində geçsin həmin o. Yəni bir sözlə təmizlənməyi üçün. Kimyəvi təmizlənmək üçün lazım. Aha, başa düşdüm. İndi biz götürək onu, tökək də ora. Ələndikdən sonra una bir sıra qatqılar əlavə olunur. Daha sonra xəmir yoğrulur və mayalandırılır. Un ələndi, indi gətirdi yoğrulmasına. Bu aparatla un yoğrulur. Salırıq bura. Bu nə idi tökdün? Duzla droj, su töküləndən sonra duzla droj da əlavə olunur xəmirə. 2 dəqiqə su gedir, 10 dəqiqə xəmir yoğrulur. Vaxtımız tam oldu, yoxsa yox. İndi suyu çıxardırıq, başlayır xəmir yoğrulmağa. Xəmir tam vəziyyətə salındıqdan sonra kəsmə və kündəlimə mərhələsi başlayır. Kəsim aparatında qoyduğumuz belə xəmirin çəkisini xəmiri çəkirik, kəsirik və veririk kündələnmə aparatına. Bu da iki dəfə belə deyək, kündələnmə aparatından keçəndən sonra yuvarlanaraq dinlənmə şkafına gedir də. Dinlənmə. Burada neçə qram olmalıdır, nə qədər olmalı çəkisi? Çəkisi 750 qram. 750 qram olmalı, düzdür. 745-750 qram. Aha, başa düşdüm. Bir dənə nəmək edeyim, mənə kömək edeyim sizə. İki dəfə kündələnmə aparatından ona görə keçirdirik ki, yəni xəmirin tərkibində heç bir qaz qalmamaq üçün bu iki kündə aparatı karbon qazların xəmirdən çıxardır. Kündələndikdən sonra şəffaf dinlənmə dolabına verilir. Bu bizim şəffaf dinlənmə dolabıdır. Burada tam bir saat kündə gəldikdən sonra, indi aşağıda mən sizə göstərəcəm prosesi. Tam gəldikdən sonra verilir pişmək üçün sobaya. İndi isə gəlib çatdıq çörəyin pişirilməsinə. Qabın içindəki kündələr üz-üstə çevrilərək aparata yerləşdirilir və sobada pişməsi üçün təxminən yarım saat vaxt lazımdır. Tam gəlmiş kündə sobaya vurulur pişməsi üçün. Necə vurulur o? Bax, bu cür qaydada vurulur. Aha, üz-üstə çevirir. Bəli, çövürün. Bir əlinə çevirmək lazımdır. Birini də məyəliyim. Bəli. Bu pəncərələrdən biz çörəyin rəngini
Baxır, çıxmaq üçün, bəli. Bax, burada çörəyin rəngini almaq üçün açıb buradan temperaturu təmizləyirik ki, çörəyin rəngi bizə lazım olan rəngdə alınsın. Çörək sonuncu çıxıb oradan əl toxunmadan daşıyıcı lent vasitəsilə ötürülür paketlənmə otağına. Bu artıq bizim tam hazır çörəklərimizdir. Bunu belə yemək olar yoxsa yox? Heç olmur. Belə baxa da olar. İlk dəfə ki olduğu yerdən çörək yeyirəm, istisdir. Nuş olsun. Sonda isə hazır çörəklər gigiyenik qaydalara uyğun paketlənir. Hazır məhsul biz vətəndaşların istifadəsi üçün mağazalara paylanır. Hamımıza nuş olsun. Əkbər Allahverdi, Şəhriyar Əhmədli, ATV Səhər.